Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasının istehsalı 1981-ci il. Yaxşı olmadı, heç yaxşı olmadı. Çox pisdi. Zirək olmaq lazımdı. Səni 3 dəfə vura bilərdim. Bağışlasan sənəç, fikrə getmişdim. Xəbərlər yaxşı deyil. Bunu deyirsən? Hə, nənəm xəstələnib. Sağ qalacaq, qalmayacaq bilmirəm. Evə getmək lazımdır. Axmaqlıq eləmə. Çox yaxşı bilirsən ki, orada səni öldürərlər. Rüstəm, Sansanıç, məşqə gəlin, müdür gözləyir. Gəlirik, gəlirik. Niyə öldürsünlər ki? Gör neçə il keçib, onlar artıq hər şeyi unudublar. 100 il keçsə də, onlar unutmayacaqlar. O, sənsən qan davasının nə olduğunu unutmusan. Sansanıç, özünü qorxutma, məni də qorxudursan. Qan davasıymış. Əvvəlki Qafqazdan artıq heç bir əsər əlamət qalmayıb. Artıq 20-ci əsrdir. Sən o qoca arvada necə kömək eləyə bilərsən? Axı, sən həkim deyilsən. Nə bilim. Qismət olsa, əllərindən öpərəm. O mənə ana vəziydi. Həyatım ona borcluyam. Qorxmaz Kabalero Don Rodriguez və ağrı bilməz Hind sehirbazı Babu Singh. Bey Kantemirov, Polat Bülbüloğlu, Lev Durov, Həmidə Ömərova, Həsən Turabov, Sergey Yurski, Mirzə Babayev, Aleksandr Şarovski, Qorxma, Mən Səninləyəm filmində. Çıxıb getsən, buranın sahibi bizi geri götürməyəcək. Heç nə olmaz. Rüstəm, mən sənin həm ortağın, həm də dostunam. Sən yəni... Bəsdir uşaqlar, müdür eşidəcək. Tərpənməsən sənəc, yoxsa qulağını taxtaya mıxlayaram. Valeri Kerimov. Quruluşçu rəssam Nadir Zeynalov. Bəstəkar Polad Bülbüloğlu.
Bu kadar əsgözcü neye lazımdır? Çünkü ben de seninle gelirim. Mensiz batarsan. Xatir ne deyabilirler? Biletleri haralıq? Biletleri Vladikavkaz'a kadar alacağız. Sonra Gürcistan hərbi yoluyla Tiflis'e gedirik. Oradan da Qatar'la Bakı'ya gedirik. Sonra da yeni atla. Yola çıkmamıştan evvel biraz oturaq. В степях и в горах и в лесах, где хлеб человечески труден, растили в поту и в слезах, и хлеб и детей своих люди. Свои были все на счету, и тесно соседом на свете, и каждый свою нищету враждой вымещал на соседе. Сорвавшийся порох не гасит слеза, и слово под дулом немое. Кровная месть, словно пуля слепа, но чует, где сердце живое. И снова в прицеле не видно лица, а значит, убийству конца. В лесах и в горах и в степях, где пот человечески солон, верша самосуд в торопях, прощение считали позором. И кровь истекала из жил под мертвенным взглядом созвездий, а тот, кто был жив, тот не жил, тот ждал за возмездие возмездий. Сорвавшийся порох не гасит слеза, и слово под дулом немое. А кровная месть, словно пуля слепа, но чует, где сердце живое. И снова в прицеле не видно лица, а значит, убийству конца. В лесах и в степях и в горах слепые губили незрячих, но кто-то отринул свой страх, прозрел и решил жить иначе. Он первым ружье опустил, промолвив мир вашему дому. Он первым другого простил, но ясно ли это другому? Dağın o bir tarafı kendimizdi. Qarpız var, qarpız var, əla qarpız. Gör bir necə yaxşı qarpızdır. Qarpız var, əla qarpız. Bax gör necə qəşəng xalçadır, görürsən? Gözəl xətlə yazıram, Fars, Ərəb dillərində yazıram, şikayət, xahişə ərizələri, eşq məktubları yazıram. İlk dəfə bura 7 yaşında gəlmişdim. Bu balaca şəhər gözümə nəhəng bir şəhər kimi görünürdü. Sanki dünyanın ən böyük şəhəri idi. Mənə elə gəlirdi ki, bir şənliyə və yaxud bir nağıl dünyasına düşmüşəm. Ha, gör neçə il keçib. Onda heç ağlıma gəlməzdi ki, mən Moskvanı, Peterburqu, Varşavanı gəzib görəcəm. Bərk tut, bərk tut. Bir də vur. Bax belə. Əla. Atlar bir saatdan sonra olacaq. Nə qədər xahiş elədim, dalaşdım, hətta 5 manatda təklif elədim. Onda gələylər, gözləyərik. Burada hamının gözü qabağında oturmaq olmaz. Gəl çayxanaya gedək. Nə olub sənə, qorxma.
Burada qan düşmənlərim yoxdur. Bir bax, heç kimin bizdən işi yoxdur. Bəs o Mirzə? O niyə bizimlə bu qədər maraqlanır da? Nə mən bilmirəm, nə sən. Çayxana istəmirsən? Onda sirkə gedək. Bəlkə tanış artistlərə rast gəldik. Təsdiq eləmə. Mən bura səni qorumaq üçün gəlmişəm. Gedək, gedək. Xanımlar və cənablar. Bəli, bəli, doğru eşitdiniz. Burada, bağlı lojada, müsəlman qadınlara xas olan şəkildə xanımlar da əyləşib. Bu, bizim musiqili bədii dərnəyimizin böyük qələbəsidir. Mən səni hara gətirmişəm. Təəssüf ki, şəhərimizdə hələ ki teatr binası yoxdur. Buna görə də biz məcbur olub cənab Aganesin sirkinin binasını kirayəyə götürmüşük. Xahiş edirik, bizim bu ilk təcrübəmizə qarşı bir qədər yumşaq fikirli olun. İndi isə siz Leyli və Məcnun əfsanəsindən bir səhnəyə tamaşa eləyəcəksiniz. Buyurun. Gözəl qızdı. Amma biraz hündürdü. Bu qız deyil, kişidir. Bizdə qadın rollarını yalnız kişilər oynayır. Qızıl gülü olmayaydı, saralıban solmayaydı. Bir ayrılık, bir de ölüm, hiçbirisi olmayaydı. Bir ayrılık, bir de ölüm, hiçbirisi olmayaydı. Bir ayrılık, bir de ölüm, hiçbirisi olmayaydı. Hiçbirisi olmayaydı. Heç birisi olmayaydı. Zəhmət olmasa papağınızı çıxardın. Sizə deyirəm, papağınızı çıxardın. Kes səsi ver. Xahiş edirəm, dostuma bağışlayın. Bizim adətlərdən onun xəbəri yoxdur. O sizi təhqir eləmək istəmirdi. Bəxtin gətirdi ki, mən musiqini həyatımdan çox sevirəm. Tamaşa qutarandan sonra səninlə hesablaşacağım. Bu balaca cüllütə isə qılıncımı bulamaq istəmirəm. Səni zəmən öldürəcəm.
Xahiş edirəm. Davam elə. Sən lap ağcıyarsan ki. Sənəsdə bir təpik vursaydın, xəstəxanalıq olacaqdı. Bura Qafqazda. Hamı hirslidir. Biraz səs güldü və salam. Yazıq adam musiqiyə qulaq asmağa gəlib. Sən isə çənəsindən təpik vurmaq istəyirsən. Telli! Elə də bilirdim ki, gələcəksən. Qorxma, Teymur. Onsuz da o kurdu. Həm də kardı. Hə? Onda bəs niyə teatra gəlib? Məni qorumaq üçün. Axı o mənim xalamdır. Qulaq as. Bəs sən qorumursan? Atam görsə heç bilirsən neyniyər? Neyniyəcək ki? Uzaqbaşı səni də, məni də öldürəcək. Görsən, baxır. Kaş elə doğrudan da öldürəydi. Mən elə bədbəxtəm. Axı, niyə belə danışırsan? Mənim çiçəyim, mənim bülbülüm. Yox, bədbəxtəm, çox bədbəxtəm. Artıq qoca almışam, 19 yaşım var. Onlar mənə ərə vermək istəyirlər. Ərə? Mərdan əziz oğluna. Axmağın biridir, elə bir balaca uşaqdır. Axı, niyə? Niyə ona verirlər? Atasının çoxlu pulu var. Mənim atamın pulundan da çoxdur. Kəndinizin adı nədir? Taşaltı. Sabah sizə gələcəm. Atanın yanına, elçiliyə. Hə, doğrudan get. Bəlkə elə sənə verdi. Ax, sən məni biabır eləmişsən. 3 dəfə məni üzü açıq görmüşsən. Telli, buradasan? Hə, buradayam. Bəs o kimdir? Burada heç kim yoxdur. Qışqırma. Mən kar deyiləm. Özüm də görürəm ki, heç kim yoxdur. Mən səhnəyə çıxmalıyam. Sağ ol, mənim sevgilim. Onlar oradadır. Faytona minib dağlara getdilər Cəfər ağa. Dostum, niyə atları vurursan? Bəlkə onlar keçmiş həyatlarında çox mötəbər və hörmətli insanlar olublar. Sən heç ruhların köçmələri haqqında eşitmisən? Bunlar hara tələsir? Kimi qovurlar? Onlar bizim dalımızca gəlirlər. Tez ol! Qamçıla, qamçıla onları! Bəlkə onlar keçmiş həyatlarında mötəbər insanlar olublar. Olmayıblar, tənbəl olublar, tənbəl də qalacaqlar. Getdik, tez ol! Thank you.
Körpünü keçəndən sonra onu ya yandıraq ya da partladaq. Nəylə? Dayan! Dayan dedim sənə! Para! Buna nə olub? Dəli olub nədir? Torpaq şumlayacaq. Bax tapdın da. Getdin! Ehtiyat da o. Bərk tut. Hey, dayan! Bunu da al. Hədiyə verirəm. Tez ol. Tez ol. Belə. Tez ol. Vəssalam. Hara qaçacaqsınız it uşaqları? Onsuz da sizi öldürəcəm. Əlimdən heç yerə qaçıb gizlənə bilməyəcəksiniz. Onsuz da tapıb öldürəcəm. Siz heç bilirsiniz o kimdir? Yox. Üç gözlü Cəfərdir. Bəydi? Yox. Çobandı. Adi bir çoban. Bizsə hamımız onun qoyunlarıyıq. Kim istəsə soyar, kim istəsə öldürər. Aydındı. Quldurun biridir. Bizimlə olduğuna görə qorxmursan? Nədən qorxacam ki? Mən sizlə də qorxuram, elə sizsiz də qorxuram. Adi insan həmişə qorxmalıdır. Ya Hüseyin sallallahu aleyhi ve alihi ve sellem vel Kur'anul Hakim inneke lemnel mürseline ala sıratın müstakim tenzilen azizir rahim litunzire gomem ma unzire abauhum fehum gafilun leged hakkel gulu ala eyserihim fehum la yuminun inna ceallahu fi anakihim eglalen fəhiyyə iləzqani fəhüm müqməxun. Bir sələvat zikr eləyin. Allahümə sələlələ Allahümə xfiril müminin əvəl müminat vəl müslümin əvəl müslümat la siyəməl mərhumətil məlumətil məqfurə bicay Muhammedun və aulih və bi haqq hürməti surətil mübarəkətil Fatimə Allahümə Çox sağ olun. Yad bir qadın üçün ağladığına görə yaxşı adama oxşuyursan. Allah sizi və sizin kimiləri hifz eləsin inşallah. Amin. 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 Yox, axund. O mənə yad deyil. Mən onun nəvəsiyəm, Rüstəm. Ələkbərin oğluyam. Ələkbərin oğlu? İntiqam almayıb qorxar kimi qaçıb gedən Rüstəm? Puh! Artıq qazmağın mənası yoxdur. Mən istəmirəm, başa düşürsünüz? İstəmirəm, pullarınızı boş yerə xərcləyim. Bu qədər xərcləmsən, indi də heyfin gəlir. Bütün torpağımı porsuq kimi eşib qazmısan. İndi isə deyirsən ki, mənası yoxdur? Gəl indi belə eləyək, cənab Petrov. Mən sənə pul taparam, sənsə mənə neft taparsan. Axı, mən xəbərdarlıq eləmişdim, cənab Vəlibək. Elə əvvəldən deyirdim ki, ola bilməz burada neft olsun. Amma siz təkid eləyirdiniz. Ola bilməz, ola bilməz. Bakıda ola bilər, burada ola bilməz. Tağıyevdə var. Nağıyevdə var. Nobeldə var. Rotşeldə də var. Bir tək məndə yoxdur. Mənim onlarda nə əməksiydi? Mən mədəni adamam. Tərəqqinin tərəfdarıyam. Bağışda bəy, orada səni görmək istəyən var. Şəhər adamıdır, vacib işi var imiş. Əşi, qoy gözləsin. Çox xahiş edirəm. Çalış tapasan. Tamam müflis oldum. Var yoxum əlimdən çıxdı. Bir tək ümidim bu neftədir. Görün bunu lənətə gəlsin. Allah bizə bir yol açsın. Heç olmasa, biraz tap da. Nə olar? Burada neft nə gəzir? Axı, burada hər yer dağlıqdır. Başa düşürsünüz, dağlıqdır. Bax, burada bir yer var. Burada çox çətin bir yerdir.
Ama burada biraz düzenliği var. Yerden bulak da kaynıyor. Yaxşı əlamətlərdir. Deyirsən bulak kaynıyor? Sen kaç, axtar, korkma. Oranın sahibi yoktu. Xədicə arva da öldü. Bastırıblar. Bağışla bey, oranın sahibi var. Dünən gəlib. Kimdir o? Rüstam, Ələkbərin oğlu. Qoca arvadın nəvəsidir. Gəlir. Onu bura çağıran var idi. Kimə lazımdı? Heb yoxdur. Cənab Petrov, biz yenə də qazırıq. Mən bu işi yoluna qoyaram. Əvvəllər o qaynar bulaqdan su içərdi. Çox gözəl təsir göstərirdi. Yadındadır da, axı sizin torpağınızdan bulaq qaynayırdı. Yox, unutmuşam. Amma sonra köməyi olmadı. Arvad həmişə lal dinməz uzanıb qalardı. Elə hey, səni yada salardı. Biz onu müalicə eləyərdik. Şər qüvvələri qovmaq üçün. Kürəyini zəfəranla ovardıq. Amma onlar daha güclü çıxdılar. Gəlib çatdıq. Bu da sənin evin. Bir şey lazım olsa çağırarsan. Sağ olun. Məni buradan aparanda nənəm yola su dökmüşdü. Bu bizdə bir adətdir. Yolunun aydın olub tezliklə qayıtmağın üçün edirlər. Nəhayət ki, qayıtdın. Bu qapı bağlanmır.
Bizde kapıları bağlamırlar. Bu hiç yaxşı olmadı. Gördün seni burada necə qarşıladılar? Mənim xoşbəxtliyim və bədbəxtliyim sənin əlindədir. Bəy, qızını mənə ver. Deməli, belə-belə. Bəs niyə istəməyə özün gəlmisən? Elçi göndərməyə adamın yoxdur? Mən yetim olsam da, sənin kimi varlı və adlı sanlı olmasam da, yenə də elçi tapardım, bəy. Özüm də ona görə gəldim ki, qorxdum birdən gecikərəm. Mən bilirəm, sən onu axmaq mərdana vermək istəyirsən. Deməli, o axmaqdır, sən sağlısan, hə? Başa düşürsən, mənə kürəkənin ağlı yox, pulu lazımdır. Mənim ağlım özümə bəs eləyir. Axı, sən hardan çıxdın, hə? Mən səni birinci dəfədir görürəm. Yox, birinci dəfə deyil. Sən məni dünən də görmüşsən, teatrda. Mən müğənniyəm. Sən Məcnunu oynayırdın? Yalan danışma. Mən Leylini oynayırdım. Yalan deyirsən, Leyli bığsız idi. Görünürsən, kişilik qürurunu unutmuşsan. Buna bax, bığlarını gizlədib. Bəlkə sən o bığları yapışdırmışsan, hə? Bura gəl görüm, gəl, gəl. Gəl bir yoxlayaq. Dartaq o bığlarını baxaq. Bəy, sən ziyalı bir insansan. Teatrın nə demək olduğunu bilirsən. Elə kişi var, qadın rolunu oynayıb, amma əsl kişidir. Elə kişi də var ki, bax, bu uzunluqda bığı var, amma arvad kimi qorxaqdır. Buna bir bax, mənim evimdə məni təhqir edir. Rədd ol burdan. Biveç. Qızımı istəyir. Mən sənə bağımdan çürük heyva belə vermərəm. Rədd ol. Yoxsa nəkərlərimi əmr edəyərəm. Şalvarını çıxardıb səni qamçı ilə döyərlər. Başa düşdün? Əmir ver görək. Özündə geri qalma. Onda burada kimin əsil kişi olduğunu görərik. Bizim nəslimiz də qorxaq olmayıb. Cəmaat atamı, Məşəd Abbası yaxşı tanıyır. Babam Məmmədəlini də yəqin ki, yaxşı xatırlayırsan. Atasını dart gətirdi, babasını da gətirdi. Sən hələ nənəni də dart gətir. Dayan görüm, dayan, dayan. Bura gəl görüm, gəl danışaq. Gəl, gəl. Sənlə danışmaq istəmirəm. Dayan, dayan, dayan. Dayan görüm də. Nə hissdirsən? Buna bax, incidi. Mən sənə nə dedim ki? Məndə mal var, sən də onu almaq istəyirsən. Bazarlıq eləmək lazımdır. Bəs işlər belə görülür də? Deməli, sən bizim Məşədi Abbasın oğlusan, hə? Sən bilirsən ki, onun Hüseyn adında bir əmsi oğlu var idi, sənin əmi. Eşitmişəm. Mən dünyaya gəlməmişdən əvvəl onu öldürüblər. Kim öldürüb? Bilmirəm. Buna bax, bilmir. Bunun əmisini günün günorta çağında öldürüblər, bu isə heç bir şey bilmir. Onu Ələkbər, Ələkbər öldürüb. Rüstəmin atası, bu Rüstəmsə. Bağışla məni, bəy. Bunun bu işinə dəxli var, hə? İndi başa düşərsən, başa düşərsən. O Rüstəm bir zamanlar burdan qaçıb getmişdi, dünən isə yenə qayıdıb. O elə bilir ki, artıq qan düşməni qalmayıb. Bax, indi get, kişi olduğunu sübut elə. Get, onu öldür, Hüseyn əminin intiqamını al. Dayan görüm, ay bəy. Axı, bu köhnə adətdir. Artıq heç kimin yadında deyil. Mən o Rüstəmi də tanımıram. Rəhmətli Hüseyn əmini də ömründə bir dəfə olsun görməmişəm. Həhəh, gördüm indi necə kişi sən. Bəs səhərdən şirirə yemişdin, heç kimdən qorxmurdun. Qulaq as, bir böyük kimi sənə məsləhət verirəm. Bizim tərəflərdə bu adət unudulmayıb. İndi isə ged Rüstəmdən intiqamını al. Öldürəndən sonra elçilərini göndərərsən. Tellimi sənə verəcəm. Teymur, həyatım mənim. Mən hər şey işitdim. Ged o qocanı öldür, tez qayıt gəl. Deməli, bu bədbəx üstəlik həm də qoca imiş. Yaxşı. Gedib öldürəcəm. Глаза обучаю свои Смогут взгляду во имя любви Приучаю ладонь не дрожа Обнимать рукоятку ножа Так решили любовь и судьба Им не я и никто не судья Думай не головой, а руками Думай не головой Руками обстоятельства мне прикоснулись
или наша любовь недостойна стихов. Никогда за презренный металл я бы из ножен клинок не достал. Был я добрым среди добрых людей, но судьба не велела убей. Если с ней и любовь заодно, значит, кровь мне пролить суждено. Думай не головой, а руками. Думай не головой, а руками. Обстоятельствам не прикосло. Ведь не даром и кровь, и любовь. Ведь не даром и кровь, и любовь. Рифмовали поэты веками. Или, может, писали стихи дураками? Или наша любовь недостойна стихов? Мир жесток, только я не виной. Этот мир создавался не мной. Все, что в жизни прекрасного есть, стоит жертв и вовек не счесть. Так решили и жизнь, и любовь, что расплата за них чья-то кровь. Думай не головой, а руками. Думай не головой, а руками. Обстоятельства мне прикоснуть. Ведь не даром и кровь, и любовь. Ведь не даром и кровь, и любовь. Рифмовали поэты веками. Özüm açarım. Kimdi? Gelen senin ölümündü. Sen kimsin? Ben senin kan düşmanınım. Hazır ol. Ne oldu? Kim haklıydı? Sənsə qorxmağa dəyməz deyirdin. Özünü müdafiə elə! Cavan oğlan, axı mən sizə nə edəmişəm? Biz heç bir-birimizi tanımırıq da. Gəlin içəri. Biraz çay içib söhbət edək. Sizə belə gəlmir ki, qan davası biraz anaxronizmdir? Mənası olmayan vəhşi bir adət. Şəhər qonşulardan bizə keçən özgə bir ənənədir. Biz Azərbaycanlıda sürsevən ağıllı bir xalqıq. Axı, bura sizcə iləyənə də... Heç nə işitmək istəmirəm! Öleceksen. İndi isə gələ və gedib, bir isə kənd çay içib söhbət edək, yaxşı? Əvvəlki kimi cəhət deyilsən, Rüstəm. Elə əvvəldən əlini ya da ayağını sındırmaq lazım idi. Sənsə qurdalanırsan. İnsana bu qədər əziyyət vermək olar. Mən bəlk vurmaq istəmirdim. Qorxurdum ki, öldürərəm. Sən məni öldürdün. Onsuz da öldürdün. Mən bu biyabırçılıqla yaşaya bilmərəm. Bu şeylər üçün qanınızı qaraltmayın, dostum. Hə, nə olsun, mən səndən daha güclə çıxdım. İstəyirsən, sən sanılışsız öyrətsin. Yaxşısı budur, mənə hansı ağacdan özümü asacağımı öyrətsin. İndi mən necə yaşayayım? Hamı mənə elə salacaq. Deyəcəklər ki, baxın, səhnədə qadın rolunu oynayan Teymur gəlir. Heç olmasa bir dəfə kişi rolunu oynamalıydım. Onu da bacarmadım. Hə, deyirəm axı. Mən də səhərdən fikirləşirəm ki, bunu harada görmüşəm. Siz istedadlı artistsiz. Bunu mən sizə sənət yoldaşı kimi deyirəm. Amma sizin bədbəxtçiliyiniz bundadır. İndi çalışaram sizi başa salım. Siz qadın rolunu oynadığınız üçün hamıya 200%-lik kişi olduğunuzu sübut eləmək istəyirsiniz. Belə bir şey mənim də başıma gəlmişdim. Mən atamın intiqamını almadım. Qorxaq olmadığımı sübut eləmək üçün əla nişan almağı öyrəndim. Qılınc atıb güləşməyi öyrəndim. Özümü gələcək intiqam üçün hazırlayırdım. Amma böyüyəndə başa düşdüm ki, başqasını öldürəndən sonra mən heç vaxt xoşbəxt olmayacağım. Ищет проку в замысле преступном, а этот счастье силой взять решил.
но зеркала приставлены к поступкам. К тебе вернется все, что совершил. Недобрый взгляд такой же взгляд встречает, и на лету наткнется нож на нож. Как эхо тем же словом отвечает, так в жизни что посеешь, то пожнешь. Что посеешь, то пожнешь. Так повелось в миру, так всем нам повезло, что в жизни злу на зло, добро всегда к добру. Так повелось в миру, так всем нам повезло, что в жизни злу на зло, добро всегда к добру. Так повелось в миру, так всем нам повезло, что в жизни зло на зло, добро всегда к добру. Sən həqiqətən də mənim can olduğumu düşünürsən? Mən səni ona görə öldürmək istədim ki, bəy qızını mənə versin. Tildini. Mən o qızı həyatımdan da çox sevirəm. Yalnız buna görə də razı oldum. Xəbərlər pisdi bəy, o onu öldürmədi. Niyə? Nə oldu ki? Heç bir şey olmadı. Onlar Rüstəmin evində oturublar. Özləri üçün gülüb danışırlar. Elə bil dostdular. Yazıq Teymur. Boş boğaz Teymur. Belə bir adam da gəlib, başqasının adaxlısına elçi düşür. Məmnuniyyətlə sizə kömək eləyərdim. Amma bəyin qızını sizə versinlər deyə özümü öldürtmək bu laf ağılardı. Onsuz da qız ona verməyəcəklər. Səni aldadıblar. Necə aldadıblar? Balaca uşaq kimi. Onu Mərdan adında birinə verirlər. Toy günü də məlumdur. Mən bu xəbəri bugün səhər quyunun yanında eşitdim. Dediyini təkrar elə. Yaxşı. Təkrar eləyərəm. Amma təkrar elədikcə acı dönüm şirin olmayacaq. Onu Mərdan adında birinə verirlər. Toy günü də məlumdur. Mən onları öldürəcəm. Mən onları öldürəcəm. Mərdanı da öldürəcəm. Bəyi də öldürəcəm. Özümü də öldürəcəm. Bəsdir, Teymur. Sakit ol. Axı mən neyniyə bilərəm? Axı mən neyniyə bilərəm, hə? Onu qaçırdım? Bacarmaram. Mənim burada nə dostum, nə də atım var. Mən tək başına neyniyə bilərəm, axı? Neyniyə bilərəm? Sən sanır. Gəl bir dəqiqə bayra çıxaq. Bəlkə ona köməliyək. Yazıqdır. Özünə yazığın gəlsin. Buradan nə qədər tez getsək yaxşıdır. Bircə bu çatmırdı. Başqasının adaxlısını qaçırdacaq. Əlbəttə, vəhşi adətlərdir. Sən tamamilə haqlısan, amma o biri tərəfdən... Həm o biri, həm də üçüncü. Bu bizim işimiz deyil. Bizim deyil, amma yenə də olsun.
Sənin artıq evlənmək vaxtın gəlib çatıb. Başa düşürsən? Sən evlənməlisən. Başa düşürsən? Sən artıq yekə kişisən. Ailə qurmalısan. Başa düşürsən? Mən ailəni niyə qurmalıyam ki? İstəmirəm. Necə yəni istəmirəm? Sən də hər bir kişi kimi evlənməlisən. Birazdan sənin toyundur. Mən toy istəmirəm. İstəmirəm. Sən nə danışırsan? Necə yəni toy istəmirəm? Axı sən kişisən, evlənməlisən. Sənin gözəl arvadın olacaq. Onu qucaqlayıb öpəcəksən. Gör nə yaxşıdır. Cənnət deyə, cənnət. İstəmirəm, istəmirəm, istəmirəm. Sən düz başa salmırsan. Bax, mən indi ona hər şeyi başa salaram. Gəl ay bana, gör anon sənə nə getirib. Al dadına bax. Mənim gözəl balam. Gəl qalx ayağa, mənim ağıllı balam. Al. Qulaq as, anon sənə nə deyəcək? Qızlar səni incidirlər, səni ələ salırlar, sənə sataşırlar. İndi isə sən artıq evli olacaqsan. Öz arvadın olanda istədiyimi eləyə bilərsən. Mənim gözəl balam. Vur, söy, tut saçından iyi yerinə sürü. Necədir, xoşuma gəldi? Yaxşı, evlənərəm. Ay, mənim ağıllı balam. Gördün, necədir? Mən sənə nə demişdim? Eybi yox, eybi yox. Evlənən kim ağıllanar? Güya sən mənim evlənəndən sonra ağıllandın. Bütün işlərimdə yenilik eləməyə çalışan bugün görülməmiş. Kapitallara alışar. Nişik umnikov diplomami Я домой пустил поклонами Но с порога молвил строго я Все меня основ не трогая В остальном война отсталому Древнему и бестолковому, чтобы с этих пор по-новому оставалось все по-старому. Между прочим, служит даром мне граммофон и хор с певицею. Я за новые традиции, но чтоб содержание старое, в остальном война отсталому. Древнему и бестолковому, чтобы с этих пор по-новому оставалось все по-старому. Ай Аллах, не пошли прогресс дела. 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 Kızım, toya hazırlaş. Üç gündən sonra ad axılını görəcəksən. Teymuru? Bir də bu adı mənim yanımda çəkmə. Qorxağım biri. O məni soyub. Sən nərdən ərə gedəcəksən? Rəhmin gəlsin, məni ona vermə. Bəs sən məni çox istəmirsən. Niyə belə danışırsan? Mən məyər heyvana. Heyvan səni mərdana verib sonra da sevinərdi. Mən isə sevinmirəm. Görürsən, mən də səninlə bir yerdə ağlayıram. Дочка мною будет выдана, За кого мне будет выгодно? И жена лица подробности Спрячет за чадру по скромности. В остальном война отсталому,
древнему и бестолковому, чтобы с этих пор по-новому оставалось все по-старому. Kız kaçırtmak asan iş değil. Nece kaçıracağız? Kızı gözden koymurlar. Şahın hazinesi kimi koruyurlar. Gelin indi elçisinin evindedir. Onda işimiz yaxşı değil. Sabah onu adaxılsının evine aparacaklar. Bak bu bizim için yaxşıdır. Ama çoxlu gözetçi olacak. Onların tüfəngləri, tapancaları olacak. Bu çok pis oldu. Düzdür, nökərlərdə ve gözetçilərdə əsl güllər olacak. Qalanlarında ise boş güllələrdir. Bu toyda bir adətdir. Bir-birlərini gülələməsinlər. Bir-birlərini? Niyə? Belə bir adət var. Gəlini oğlanın evinə aparanda, qabağda bir nəfər bəzənmiş budaq aparır. Onun adına şah deyərlər. Üstündə şəkər, meyvə, şirniyyatlar olur. Maraqlıdı. Bu budağı aparanda oğlanın dostları çaparaq gəlib oradan almanı qoparmağa çalışırlar. Almanı dərənə yaxşı hədiyə verirlər. Amma o almanı oradan qoparmaq o qədər də asan iş deyil ha. Almanı qopardan elə bir günə qoyurlar ki uzun müddət yadından çıxmasın. Maraqlı adətdir. Bu bizim üçün çox yaxşıdır. Seninleyim.
Bu saqqal mənə yaraşır. Diqqətli ol ki, saqqalın qopmasın. Toreador, biraz cəsir ol. Mənim geyməyə başqa şeyim yoxdur. Dağlarda pencək şalvarda, necə çapım? Görün, rekvizitdə nə tapmışam. Fişənglər. Onlar nə üçündür? Bizdə Hindistanda belə atalar sözü var. Ağıllı olan sual verməz. Ağıllı olan hər şeyin mahiyyətini özü başa düşər. Gedim atları yəhərliyim. O doğrudan da Hindistandandır. Yox, əşi. Gəmidə matros idi. Sonra şərqə getdi. Orada da cürbəcür maraqlı şeylər öyrəndi. Sirkdə əcnəbləri sevirlər. Ona görə də özünü Hindistandan gələn sehirbaz kimi təqdim edir. Zəhlə tökəndi. Sənə ağıl verir, mənə ağıl verir. Heç olmasa özü bir şey bacarır? Bəzi şeyləri bacarır. Uğurlar! Uğurlar! Teymur'un dostuyam. Sonra size başa salaram. Cemaat, hara gidirsiniz? Kaydın. Gelini kaçırdılar. Aferin. Bilmirəm bu Meksikalı hardan çıxdı ama aferin ona. Kıza yazığım gelirdi. Teymur başka yoldan gidin. İleri! Ora gedəndə onları qovurdular. İndi de oradan gəlirlər, yenə onları qovurlar. Bu cəmatın əcəb qəribə həyatı var. Şengler atın. Neden korkursuz? Bunlar boş şeydi. Şengi de. Mən bundan çox görmüşəm. Tez olun, gedin onların dalıca. Zəhrim ara qalasan. Ay cəmaat, özünüz də görürsünüz ki, mənə heç nə olmadı. İrəli, gedin onların dalıca. İrəli. İrəli. Tez olun. Tez olun. İstəmirəm, gedmirəm. Gedi, axı sən ədəxlisən. Sənsiz olmasın, gedik. Görünə qəşən yatdı. Get, minin gəlini getir. Gedi, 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 gedi. Mən istəmirəm. İstəmirəm də, istəmirəm. Adı sən yenə başladın. Ay, axmaq, mən sənə başa saldım axı. Gəlini qaçırdımlar. Başa düşdün? Qaçırdımlar? Axı, o kimə lazımdır?
Gelip bana deseydi, özüm ona vererdim. Ya da bir şeyle değişerdim, değişerdim. Başımın belası. Aferin. Çok sağ ol. Git, tez ol. Tez. Tez olun, tez olun. Oradan yol yoksa yamacdan gidek. Eğer keçilerin üstünde geçseydik, onu da geçebilirdik. Yəqin yorulmusan, əzizim. Səninlə dünyanın lap o başına belə gedərəm. Çox az qalıb. Çapırıq, çapırıq. Tez olun, çapaq. İrəli! Üç atın üstünde kaçabilmeyeceği. Dördümüz de helak olacağız. Hanolar! Haradılar! Burada gizleniblər. Elimize keçdiler. Onda neyi gözleyirsiniz? Mühasire alın. Bu oldu. Telli! Kızım! Korkaklar! Ağciyerler! Onlar onu kaytardılar. Telli kızım! Onlar sana bir şey eləmiyiblər ki. He? O? Vurun onu! Öldürün onu! Öldürün! Mənə taxılmayın! Mən əcnəbiyəm! Mən hindliyəm! Mən Əla Həzrət Maharaca Haydarabadın rəiyyətiyəm. Lazım deyil. Ona toxunmayın. Necə olsa əcnəbidir. Gəlin bu alçağı həbsxanaya göndərək. Tutun! Tutun onları! Tutun onları! Quldurlar, kaça bilmeyeceksiniz. Bütün quberniyanı ayağa kaldıracağım. Polisleri, jandarmları, ordunu. Hiçbir şey esirgemeyeceğim. Son kapıyıma kadar harcasam da bu alçakları tutacağım. Günü sabah sizi benim yanıma getirecekler. Sabah. Ya ölünüzü ya dirinizi. Ölünüzü getirecekler, ölünüzü. Bak bu elimle onların başını keseceğim. Zlo любит жить роскошно и удобно. Добру и в этом далеко до зла. Но даже в смертный час добро способно дарить надежды и рождать дела. Film 2012 yılda Region TV'nin dublaj stüdyosunda seslendirilib. Dublajın rejissoru Müşfiq İskenderli, tercüme eden Vefa Patel, ses rejissoru Ceyhun Necefov, montajçı Elşen Məmmədli, redaktor Leyla Şükrü. Filmi səsləndirdilər Həmidə Ömərova, Məmməd Səfa, Qədir Mirzə, Nofəl Şahlaroğlu və
Vüsal Murtuzəliyev, Vüsal Xalıqoğlu, Emin Nəsirli. Добро всегда к добру, так повелось в миру, так всем нам повезло, что в жизни злу на зло, добро всегда к добру, так повелось в миру, так всем нам повезло, что в жизни злу на зло, добро всегда к добру. Bey Kantemirov, Polat Bülbüloğlu, Lev Durov, Hamide Ömerova, Hasan Turabov, Sergey Yurski, Mirza Babayev, Aleksandr Şarovski, Korkma Mən Səninləyəm filmində. İkinci hissə. Sən bilirsən o kimdir? Quldurdu. Üç gözlü Cəfərdir. Keçən il qardaşım Tiflisə gedəndə yolda onu soymuşdu. İndi ondan hesablaşacağım. Bəs ondan qorxmursan? Elə eləyəcəm ki, heç kim başa düşməyəcək. Ona aman verməyəcəm. İt kimi mənə yalvaracaq. Görəcəksən. Ədər, neynirsən ay heyvan? Dərimi yandırmaq istəyirsən? Diri-diri məni yandırmaq istəyirsən? Mənim puluma gəlib burada oturumsan. Cəllad, cəlladın balası. Əvad. Oxay. Çox yaxşıdır. Afərin. Buna görə sənə bir manat verəcəm. Tez olun, qalxın. Bayra çıx. Dayan da. Tez ol, çıx. Nə olub, gözlədi. Çıx get burdan. Hə, tez olun, çıxın burdan. Tez olun, tez olun. Tez, tez. Tez olun. Hə, bəy, məndə nə işin var idi? Dayan görək, dayan. Gəl əvvəlcə dincələk. İşi sonra danışarıq. Bəy, bəy. Bəy, nə deyə? Elə-belə qısa bir sözdür də. Mən kasıb adamam. Mənə inana bilərsən. Onda niyə məni çağırırsan? Mən işimi varlı adamlarını görürəm. Bilirəm, bilirəm. Sən onları müflis edirsən. Amma sən qorxma. Mən sənin pulunu verəcəm. Qızımı varlı bir adama ərə vermişəm. Hə,
Təbrik edirəm. Təbrik edirmiş. Təbrik eləməyə tələsmə. Gəlin elə toy günü qaçırtdılar. Mən də istəyirəm ki, sən mənim namusumu təmizləyəsən. Qızımı qaçırdanı və ona kömək edənləri öldürmək lazımdır. Bu olan işdir. İki nəfər, 300 manatdan, elədi 600 manat. Amma, sən bilirsən ki, mən kağız pul götürmürəm. Daha çox qızılı sevirəm. Mən isə kağız pulu da götürərdim. Amma verən kimdir? Hesab elə ki, onlar artıq ölüblər. Adları necə idi onların, hə? Birinin adı Teymurdu. Məşədi Abbasın oğlu. Tanıyıram. Əcəb səsi var onun. Oxuyanda adamın ürəyi qənd kimi əriyir. O bir istedaddır, böyük istedaddır. Sən də istəyirsən ki, mən onu öldürüm, özü də 300 manata. Bəs nə qədər? 500. Hamı məni soyur. Səni niyə mənə yazığın gəlməlidir ki? Götür. İkincisinin adı isə Rüstəmdir. Ələkbərin oğludur. Sən onu tanımırsan. Tezə gəlin. Tanıyıram. Çox yaxşı tanıyıram. Götür. Sənə 100 manatı geri qaytarıram. Mənim onunla öz haqqı hesabım var. Elə mən də onu axtarıram. Yox, yox. 300-ə danışdıq, vəssalam. Mən sözümün ağasıyam. Dedim ki, 200. Mən də sözümün ağasıyam. İstəyirsən onu sənə üçün havayı öldürüm. Yox, lazım deyil. Havayı istəmirəm. Amma o Rüstəmin heç vaxt evinə qayıtmayacağından əmin olmalıyam. Heç vaxta torpaqlarını yeçməyəcək. Hey, Rüstəm! Kimi axtarırsınız? Qulaq as, qoca. Bu evin sahibi hardadır? Allah and olsun ki, bilmirəm. Biz onun dostlarıyıq. Mən onun haqqında heç bir şey bilmirəm. Bizim kətdə onun haqqında heç kim heç nə bilmir. İtib, batıb, yoxa çıxıb. Çıxıb getdi. Dostlarına da heç nə demədi? Eybi yoxdur, qoca. Cəfər onu tapar. Kimsiz? Özün görmürsən? Biz dərvişik. İrandan gəlirik. İmam Əliyə təriflər deyirik. Sənədləriniz var? Bizə hamını tutmaq əmr verilib. Qaçaqlar 3 nəfərdir, bunlar da 3 nəfərdir. Onlardan biri yapışdırma saqqalındandır. Bu da saqqallıdır. Onda dart onun saqqalından, özün yoxla. Əgər onlar doğrudan da dərvişdilərsə, qoy sübut eləsinlər. Dərvişlər qeyradi insanlardır. Mahnı oxuyurlar, cürbəcür şeylər eləyirlər, hətta alov doğdurlar. La donna è mobile, qual più mal vento, mutata cento è di pensiero, sempre un amabile, leggi droviso, impianto ondiso, è menzonero. La donna è mobile, qual più mal vento, mutata cento è di pensiero, più là là, è di pensiero, è sempre un misero. Chi ne s'affida, chi le confida, ma il canto ancora, pur mai non sentesi, e ne c'è appena, ho le bore. Bəs oğlan nə bacarır? Oğlansa, lal və kardır. O ürəyində sizin üçün dua eləyir.
Soydular! Tutun onları! O dervişleri tutun! Onlar kul durdu! Oğrular! Tutun onları! Onlar bizi soyunlar! Çok sağ olun. Başa düşmedin ne oldu? Yok. Onlar bunun fokuslarına bakana kadar ben bütün yeğerlerin iplerini kestim. Biraz sakladım ki yeğerler özleri düşmesinler. Hiç lezzetli değil. Rüstem, bəs niye duz götürmedin? Hiç aklına gelmedi. Bağışla da. Ne geldi yiyirik? Heyvan kimi çaydan su içirik. Bu ne kadar devam edecek? Şehre gidip Sasan çıxlas eləməyə lazımdır. Bu indi mümkün deyil. Özün görürsən ki, bütün yollarda qaravullar var. Dağlara qayıtmaq lazımdır. Dağlara, dağlara. Axı niyə biz dağlara getməliyik? Dağlarda bizi axtarmayacaqlar. Sasan üçün hansı həbsxana yapardıqlarını da öyrənərik. Fikirləşək görək, onu necə xilas eləyə bilərik. Deli, gedə bilərsiniz, yorulmamısınız? Yox. Hey, dustağı kabul elə. Salam dostlar. Ona bak. Size ruh dinçliği ve mülayimliği arzuluyorum. Onda özümü hapishanada da azad hissedeceğim. Kızdım. Toyuq kimi yolub bıraxdılar. Hey, oyuna devam edirəm. Nəyə oynayırsan? Cırıq şalvarına? Qızıl dişə. Hanı sənin qızıl dişin? Hadi, mənim qızıl dişim. Payla yürək. Olmadı. Adızdıq. Açdı ağzını, dişini çıxardıq. Onun bir ucunu dişinə bağlayırsan. Mən sənə belə eləyəcəm. Sənsə qorxub, başını çəkəcəksən. Düşün də çıxacaq. Qorxma, heç ağrıtmayacaq. Ne gözləyirsən? Bu mənim dişimdir. Eşitdiniz? Axmağa bax da. O sənin deyil. Heç mənim də deyil. Başa düşdün? Onlarındır. Qulaq as.
Mən elə bilirdim, sən yaxşı kişisən. Sən heç adam deyilsənmiş. Xəsissən. İndi mən sənin başını dişinlə bir yerdə qopardaram. Bura gəl görüm. Axmaq, deyəsən ölmək istəyirsən. Siz əlinizlə divarı deşə bilərsiniz? Deşə bilərəm. Hətta bir barmağımla da. Amma yadında saxla, bu hərəkətlər yalnız müdafiə içindir. Yalnız müdafiə üçün. Mənə bax, dostum. Səndən xahiş edirik. Bizi də öyrət də. Nə olar, xahiş edirik. Yaxşı, öyrədərəm. Yalnız bir şərtlə. And için ki, sizə öyrətdiyim fəndləri pis niyyətlə istifadə eləməyəcəksiniz. Ehtiyat olun. Qayaya yaxın olun, ehtiyat olun. Ayaqlarım ağrıyır. Biraz səbr elə, Telli. İndi bir yer tapıb dincələrik. Yoruldum mənim əzizim. Axı, mən sənə söz vermişdim, ömrüm boyu səni qollarında gəzdirəcəm. Gəri yaz danışardım. Dayanım. Belə, deyəsən burada gecələyə bilərik. Ehtiyatlı ol, Telli. Biraz dardı, amma yaşamaq olar. Yaşamaq? Burada? Sən kimsən, mağarada mısan? Hə? Doğrudan da oxşuyursan. Mən isə yox. Mən mədəni insanam. Mən müğənniyəm. Mən yemək istəyirəm. Gedək çobanların yanına. Onların yanında yiyib yatarıq. Yox, bu çox təhlükəlidir. Gəl burada qalaq. Heç olmasa səhərə qədər qalaq. Girişə daşları yığarıq. İsti olar, heç kimdə bizi görməz. Nə heyvan, nə də insan. Gəl, gedib daş gətirək. Hara gedək? Al sənə daşlar. Bura deşiydi. Deyəsən, bir dənə də mağara var. Bura gəlin, tez olun. Bələddinin mağarasına oxşayır. Ya da əl baba və qıt quldurun. Oy.
ne darmışam? Cənab mühendis, cənab mühendis. Neft? Neft çıxdı? Yox. Onda niyə çağırmışsan? Sizə xəbər vermək üçün çağırdım. Bugün axırıncı gündür işləyirik. Sabah işi sona çatdıracağım. Axı, niyə? Çünki bu başqasının torpağıdır. Siz mənə deyirdiniz ki, sahibini öldürüblər. Bu ərazi də artıq sizindir. Elədir ki, var. Rəhmətli arvadımın canına and olsun. Mənsə başqa şey eşitmişəm. Kənddə deyirlər ki, buranın sahibi sağdır və haradasa dağlarda gizlənir. İnanma, inanma. Boş söhbətlərdir. Eşidirsən? Cənab Petrov, gözümün ağı qarası bir qızımı qaçırdıblar. İndi sən də məni soymaq istəyirsən? Sənə deyirəm, bu mənim torpağımdır. Axtar, qaz buranı. Əgər neft tapmasam, mən tamam bataram. Məscidin qabağında dilənçilərlə bir qəpik üçün, bir parça çörək üçün dalaşacağım. Sən bunu istəyirsən? Cənab Vəlibəyov, əgər bu torpaq doğrudan da sizindirsə, onda torpağın sənətlərini göstərin. Göstərərəm, göstərərəm. Gəl minəy faytona, gedək sənə torpağın sənədlərini göstərim. Al, bu da sənə sənədlər. Yaxşı sənədlərdir. Cənab Vəlibəyov, bəs qorxmursunuz ki, gedib sizdən şikayət edə bilərəm? Şikayət elə, şikayət elə. Bu da sənə polis. Cənab Vəlibəyov, siz bir dəqiqə çıxın. Biz cənab Petrovla özümüz danışarıq. Cənab Petrov, siz burada yenisiniz və təcrübəsiz olduğunuz üçün bəzi səhvlərə yol verirsiniz. Sizə bir məsləhətim var. Buranın öz adət-ənənələri var. Onlara hörmət eləmək lazımdır. Burada hər şeyin və anlayışların, necə deyərlər, yəni başqa mənası var. Başqa. Fərzəli bəy mənim dostumdur. Hardasa. O, çox gözəl bir insandır. Hardasa. Sizsə ona kömək eləmək istəmirsiniz. Nahaq yerə. Çox nahaq yerə. Axı, biz sizin fəhlələrinizlə elədiyiniz söhbətləri bilirik. Onları hansı kitablarla təmin elədiyinizi də bilirik. Mən hətta sizin öz başına Dərbəndə, orada sürgündə olan Majeykanın yanına getdiyinizi də bilirəm. Polisin nəzarəti altındasınız. Özünüz başa düşürsünüz də? Mən sizi onda dərhal... Bu hətta mənim borcumdur. Başa düşürsünüz, hə? Lakin hal-hazır ki, vəziyyəti nəzərə alaraq və müəyyən mənada borcun nə olduğunu da nəzərə alaraq, biz xırda şeylərə göz yumuruq. Amma siz açıb ağardırsınız. Buna kağızları göstərmək lazımdır. Verdilər də sizə iki dənə kağız. Götürün, gedin, işinizlə məşğul olun. Məni bağışlayın. Amma bu şəxsdən pul almayacağım. Özünüz bilərsiniz. Lakin siz qazmağa davam eləməlisiniz. Qazacağım. Pulu isə götürməyəcəksiniz? Pulu götürməyəcəm. Görürəm, siz alicənab adamsınız. Onda gedin və havayı işləyin. Нет пути, чтоб не устали мы ни разу. Нет пути, чтоб весь пройти до цели сразу. Без желания отдохнуть хоть полчаса. И без тайны твердой веры в чудеса. Без желания отдохнуть хоть полчаса. И без тайны твердой веры в чудеса. В мир лучистый, чистой краски, в царство доброй, мудрой ласки нас влечет спасибо сказки. И бессильны здесь года, чтобы в жизни
не случалось, лишь бы сказка не кончалась, лишь бы с нами не прощалась, не прощалась никогда. И не надо в сказку очень уж надолго. Нам бы час пожить, как в сказке, да и только. Нам бы только прикоснуться к ней чуть-чуть, аромат ее вдохнуть и снова в путь. Нам бы только прикоснуться к ней чуть-чуть, аромат ее вдохнуть и снова в путь. Миру чистый, чистый краски, царство добрый, мудрый ласки нас влечет. Спасибо сказке и бессильны здесь года, чтобы в жизни не случалось, лишь бы сказка не кончалась, лишь бы с нами не прощалась, не прощалась никогда. Maraqlıdır. Görəsən buranın sahibi bura necə gəlir? Elə bizim kimi. Yox. Bax, özün də gördün. Bizdən əvvəl oradan gələn olmayıb. Zamanla oradakı daşlar bitişib. Buradan da çıxış yoxdur. Göy görünmür. Bura heç hava da girmir. Alovəş tərpənmir. Maraqlıdır. Görəsən bunlar hardandır? Kim bilir? Yəqin 100 il bundan əvvəl varlı adamın biri bunların hamısını yığıb. Sonra da... Sonra zəlzəl olub, girişi də daşlar bağlayıb. 100 il bundan əvvəl istiyarın şamları yox idi. Burada baxın. Bu yeni bir kəşfdir. Adı qramofondur. İndi qulağa sarıq. Oy, qramofon. Atamda da bundan var. Bu varlı axmaqdır, yoxsa kimdir? Qızıl, gümüş, qramofon. Yaxşı olardı, bir çuval çörək gizlədərdi. Biz sansanışla... Bir nömrə üzərində işləyirdik. Elə həmin bu musiqi sədaları altında. Burada təhlükəsizlik deyil. O isə orada həbsxanadadır. Yaxşı, yatmaq vaxtıdır. Dilli, siz burada yatarsınız. Biz Teymurla oradakı mağarada yatacaq. Gecəniz xeyrə qalsın. Gecəniz xeyrə qalsın. Sənə nə olub? Heç özüm də bilmirəm. Mən bilirəm. Darıxırsan. Məndən qaçdığın üçün peşmansan. Niyə belə fikirləşirsən? Belə sözlər deməyə dilim necə gəlir? Mənə təsəlli vermə. Onsuz da inanmayacam. Sən bəy qızısan. İndi isə yoxsul bir qız kimi yaşayırsan. Səfil kimi. Hətta ondan da pisdir. Biz lap heyvan kimi yaşayırıq. Ovçulardan qorxuruq. Mağaradan burnumuzu çıxartmağa qorxuruq. Bəsdir, görək. Danışma, biz sənin hamıdan varlıyıq. Sənin qürurun, ürəyin, istedadın var. Sənin çox gözəl səsin var. Məndə isə sən varsan. Mən hələ bugünə qədər belə yaxşı yaşamamışam. Sən yanımdasan və mənə başqa heç nə lazım deyil. Sən yanımdasan, mən dünyada heç kimdən qorxmuram. Atları bağla. Tez ele görüm. Hey!
olsaydı. Mən qorxuram. Yanınıza gəlmək olar? Hə, gəl. İngilis oyunudur. Sağlamlıq üçün çox faydalıdır. Gəlin siz də oynayın. Hə, mənim əziz dostum, cənab Vəlibəyov. Hara gedirik? Bəşəriyyət necə olacaq? Fabriklər, necə deyərlər, bütün Rusiyanı tüstüyə bürüyüblər. Bizim quberniyanı da tamamilə neftiyi bürüyüb. Kimdənsə neftiyi gəlir, məndənsə heç nə gəlmir. Hamı sərvət axtarır. Elədir, hə? Doğrudur, hə? Hə. Amma niyə? Can sağlığını düşünmək lazımdır. Hərəkət eləmək, idmanla məşğul olmaq lazımdır. Çox şükür ki, həkim Şirkovun metodları var. Su müalicələri var. Sokulun gimnastikası var. Bax, siz dostum, sağlam olmaq üçün nə edirsiniz? Bütün günü fırlanıram. Nə can sağlığı var, nə də pul. Oh! Siz lap quldursuz ki. Niyə qulduram? Bu, kraket terminidir. Siz indi mənim topumu vura bilərsiniz. Quldur demişkən, siz yəqin ki, üç gözlü Cəfəri tanıyırsınız. Onu tanımayan var ki. Mənə verilən məlumata görə bu quldur həddini aşıb və təsəvvür edin ki, bunu sizin adınızla bağlayırlar. Nə bilim, neftdən, intiqamdan söhbət gedir. Başa düşürsünüz də? Deyilənə görə, muzlu qatil də tutmuşsan. Lap Graf Monte Cristo'dur, amma bura Fransa deyil. Buna görə də bütün bunların qarşısını almaq mənim vəzifə borcumdur. Məni başa düşürsünüz? Axı, niyə bu barədə belə xoşa gəlmə sözlər deyirsiniz? Yaxşı olar ki, daha şən və gülməli şeylərdən danışaq. Siz mənim o bir cüt qaratımı xatırlayırsınız? Hardasa, hə? Əl, atlardı. At deyil, yırtıcı heyvanlardılar. Mən onları 3000 almışdım. Sürməyə də qorxuram. Birdən qaçdılar. Gülməli də. Hə, müəyyən mənada. Amma siz başqa məsələ. İdmançısınız, çox qoçaq adamsınız. Siz canliləri tutmalısınız. Siz yalnız belə atları sürməlisiniz. Xahiş edirəm. Hədiyəmi qəbul edin. Yox, yox, mən nə danışıram? Siz o bir cüt atı götürməyinizlə mənə hədiyə eləmiş olacaqsınız. Çox xahiş edirəm. Hə, yaxşı, cənab Vəlibəyov. Düşünürəm, bu oyunda qalib siz oldunuz. Nə istəyirsən, dostum? Uşaqlar yığışıb gözləyirlər. Görürəm, fikriniz başqa yerdədir. Dostlarımı düşünürdüm. Görəsən, indi hardadılar, neynirlər. Bəlkə mənim köməyimə ehtiyacları var. Nəysə, dərsimizə başlayaq.
Bugün size bizim döyüş sənətimizin yaranma tarixindən danışacağım. Məlumunuz olsun ki, şərq ölkələrində döyüşçü bir kasıb adamı elə belə əyləncə üçün vurub öldürə bilərdi. Quldur silahsız kəndlinin evinə gəlib, istədiyini alıb aparardı. Buna görə də kasıblar silahsız olaraq özlərini müdafiə edə bilmələri üçün bəzi döyüş növlərini fikirləşiblər. Mən də sizə bunu öyrətmək istəyirəm. Hücum eləməmək, sadəcə özünü müdafiə eləmək. Heç kimə zülüm eləməmək, yalnız zalimları cəzalandırmaq. Demək olar ki, mən bütün dünyanı gəzmişəm. Hər yerdə də silahsız müdafiə növlərini öyrənirdim. Yeri gəlmişəm, mən çox şeyi sizin milli döyüşünüz olan güləşdən götürmüşəm. Hamı məni başa düşdü. Başlayaq. Словом другу помоги, и лишь когда грозят ему враги, ты можешь силу духа и руки вложить в свой гнев удары и броски. Своё непревзойдённое оружие для подвига готов и береги. Насилие точит сталь, но сталь его не вечна, а ты душою крепче стали стань. Когда чиста рука, а цели человечны, рука крошит отточенную сталь. Гордится злом имуществом своим и тем, что большинство смирилось с ним. Но разве мы с тобой себе простим, когда мы злу урока не дадим? Я! Своё непревзойдённое оружие с тобой соединим и победим. Насилие точит сталь, но сталь его не вечна, а ты душою крепче стали стань. Я! Когда чиста рука, а цели человечны, рука крошит отточенную сталь. Я! Поверженного схватки пощади. Достиг победы, снова к ней иди. Важнее прошлый та, что впереди. Своё непревзойдённое оружие носи в своей груди и бой в пути. Насилие точит сталь, но сталь его не вечна, а ты душою крепче стали стань. Когда чиста рука, а цели человечны, Mən də deyirəm ki, buradan getmək vaxtıdır. Gedib Sansançı xilas eləmək lazımdır. Məyər onu unutmusan? Burada gör nə qədər pul var. Gedib at taparıq, həbsxana keşikçilərinə rüşvət verərik. Hamısı doğrudur, amma gəl bir neçə gündə gözləyək. Bizi burada heç kim axtarmayacaq. Sən, Sansan üçün narahat olma. Mən yerin altında sürünmək istəmirəm. Nə köstəbəyəm, nə də soxulcan. Həm də bəzilər kimi qorxaq deyiləm. Teymur! Axı, sən kimə qorxaq deyirsən? Əgər Rüstəm olmasaydı, mən indi Mərdanın evində oturub ağlayırdım. O bunu mənə demir ki. Axı, o Rüstəm adını çəkmədi. O sadəcə bəziləri dedi. Yaxşı, sən deyən olsun. Amma əvvəlcə kəşfətə çıxmaq lazımdır. Telis də burada qalacaq. Səni burada qoymaq istəmirəm. Heç bir saat belə. Darıxma, yaxşı? Darıxacam. Teymur, sən niyə gecələr bura gəlirsən? Hara gəlirəm? Qalaya. Özüm gözlərimlə görmüşəm. Sən bunu yəqin yuxuda görmüsən. Aa, yaxşı demək istəmirsən demə. Gəl burada ayrılaq. Mən çobanların yanına gedəcəm. Sənsə gedib yola baxarsan. Bax, nə badə davadalar salasana. Söz verirsən? İşimiz sadəcə baxıb yada saxlamaqdır. Bura bax, sən niyə qoca kimi deyinirsən? Onu eləmə, bunu eləmə. Sən öz bildiyin kimi yaşa. Başqalarına ağıl öyrətmə. Thank you.
Я один свой путь пройду, и похвал ничьих не жду, и прошу, коль не понять, так запомнить, что свой долг перед собой, что зовут еще судьбой, должен я любой ценой, но исполнить ни одну прощу вину, но измену не умею, никого за взгляд иной не виню. Только если изменю сам себя и сам себе я, что тогда я на земле изменю? Только если изменю сам себя и сам себе я, что тогда я на земле изменю? Hey, hey, dayan görüm. Mən tələsirəm. Ara tələsirsən. Ha? Mən kömək istəmək üçün gedirəm. Kömək nəyin lazımdır? Kəndimizə quldurlar hücum çəkiblər. Aydın da. Onlar Rüstəm adında birini axtarırlar. Belə, oğlum, o atı mənə ver görüm. Ha, bax belə. Ora tək başına getmə, ha. Yaxşı. Я уже понять успел, белый свет совсем не бел, а смирись с ним таким, станет черен. И пока таков я есть, я кому-то нужен здесь, а другой сам себе я никчемен. Ни одну прощу вину, но измену не умею, никого за взгляд иной не виню. Только если изменю сам себя и сам себе, что тогда я на земле изменю? Взглядом ночи, а не дня, жизнь встречает здесь меня, и не каждому она улыбнется. Человеком быть решись, человечней станет жизнь, человечество с тебя и начнется. Ни одну прощу вину, но измену не умею, никого со взгляд иной не виню. Только если сменю сам себя и сам себе, что тогда я на земле изменю? Uşaqlarımı döymüyüm, uşaqlarımı döymüyüm. Bu alçaqlar haradasa buralardadılar. Üstəlik onları yedizdirirsiniz. Axı onlar az qala bilməzlər. Ha? Boynunu al. Sən otur, otur. Allah'a and olsun ki, mən heç vaxt pis adama çörək verməmişəm. Özümü məndən ağıllı hesab edirsən? Axırıncı dəfə soruşuram, onlar haradadır? Ayaqlarını yandırım, onda bildiklerini deyər. Elə bilmədiklerini də deyəcək. Unutma, bu günahı Allah sənə bağışlamayacaq. Sən əgər bilsəydin mənim nə qədər günahım var. Biri artıq, biri əsik olsa nə mən biləcəm, nə də Allah. Başlayın. Ay, cəmat! Thank you.
onu, tut! Dayan dedim sana! Odur, bak oradadır, o alçaqdır. İçeridədir. Qulaq asın iç uşaqları. Mənim üç gülləm qaldı. İkisi sizindir, biri də bu qocanın. Onu dəqiq vuracağım, arxayın olun. Cəmaat ona qulaq asmayın. Daşlayın onu, mənim üçün narahat olmayın. Mən onsuz da qocayam, daşlayın onu. Ey Cəfər, qocanı bırax, onda biz də sənin həyatını bağışlayarıq. Sən əsil kişisən. Elə mən də kişiyəm. Onda silahlarınızı atın. Sən də, onlar da. Sən də at, sən birinci at. Yaxşı, mən sənə inanıram. Artıq bizim əlimizdədir. Yox, ona söz verdim. Qoy istədiyi yerə getsin. Ay, səni cəllad. İndi bizim gözümüzün içində necə baxacaqsan? Alçaq, hələ sənə göstərərik. Mənə? Bundan sonra görərsən. Rədd ol burdan. Bax, belə düşməndən iş görmək çox xoşdur. Cəhətdir, cəsurdur, həm də axmaqdır. Bağışda da. Hər halda mənim xoşuma gəldi. Fikir verməyin, qoy danışsın. Görünür ziyalı adamdır. Qatil, alçaq! Alçaq! Он безоружен, я всегда вооружен. Сидел бы тихо, нет, он лезет на рожон. Он хочет переспорить пистолет. Такой большой, а как дитя, интеллигент. Нам противник лучше не бывает. Ты упадешь, а он не добивает. Ударишь в спину и не ждешь ответ. Интеллигенту от себя спасения нет. Не я его, так он меня, закон таков. Барашек травку ест для сытости волков. В законах жизни исключений нет. Не я законом враг, а он интеллигент. Но он противник, лучше не бывает. Ты упадешь, а он не добивает. Ударишь в спину и не ждешь ответ. Интеллигенту от себя спасения нет. Интеллигент у нас в округе редкий вид. Берет бы шкуру, он под пули норовит. Мог долго жить, умрет в рассвете лет. А жаль, прекрасный человек, интеллигент. Но противник лучше не бывает. Ты упадешь, а он не добивает. Ударит спину, ты не ждешь ответ. Интеллигенту от себя спасения нет. Gördüyün kimi, mən haqlıydım. Bizi hər yerdə axtarırlar. Səni nəyini axtaracaqlar? Sən özün onları tapdın. Mənə heç kimə baş qoşma deyirdin. Özün isə... Sən də olsaydın, bir yana qalmazdın. Əslində, məndən çox olaraq sən lazımsan. Çobanlar mənə dedilər ki, sənin torpağında neft axtarırlar. Ona görə də Fərzəli bəy sənin qayıtmağını istəmir. Mən ona görə öldürmək istəyirlər ki, mən sənə gəlini qaçırmağa köməklərim. Mənim torpağımda neft var və Cəfəri pis vəziyyətdə qoydum. Nə fərqi var ki? Üç səbəb var, amma bir dəfədən artıq öldürə bilməyəcəklər. Bəs indi biz nəyək? Elə burada oturub qalacaq? Bilmirəm. Belə hallarda sən sanış deyərdə. Bayırda gündüz olanda gözlərini bağla, gecə olanda isə lampanı söndür və sakitcə düşün. Sakit olanda məsələnin həllini də rahat tapa biləcəksin. Bəlkə biz də biləyək. Gəlin yoxlayaq. Yaxşı. Lampanı ver görüm. Çek!
Çek yukarı! Onlar orada aşağıdadılar. Ateş aç. Hey, buraya gelin görüm. Tez eleyin, tez eleyin. Tez olun uşaqlar. Kaçmaq lazımdır. Onlar ikinci çıxışı bilmirlər. Yaxşı olardı. Görmürsən neçə nəfərdilər. Onlar bizi bir-bir öldürərlər. Bəlkə işığı söndürüb sakitcə düşünək. Əgər sən bu qədər alicənab olmasaydın və o çobanın yanında Cəfər öldürsəydin, əlinə yaxşı fürsət düşmüşdü. Burada çoxlu barıt var. At onlara. Nə oldu? Sənə nə olub, Qaçaq. Sən birinci get. Tez ol. Oradadılar. Oradadılar. Sevinirsiniz, ay axmaqlar. Siz özünüz tələyə girib, qapını da arxadan bağladınız. Artıq ömrünüz sana yetdi. Bir sələdə olsa da, bizi tutmaq o qədər asan deyil. Ha, necədir? Elə də bilirdim. Bu qala işimizə yarayacaq. Nə olsun, mən sənin bu silah anbarını görmüşəm. Gecələr mən də bura gəlmişəm. Mən də bəzi şeylər hazırlamışam. Necədir? Ha, bax, bu indi bizə hər şeydən çox lazımdır. Ola bilər, ola bilər. Görünür, burada neft var. Hə, bəzi əlamətləri var. Amma sizə zəmanət verə bilmərəm. Lazım da deyil. Lazım deyil. Sən zəmanəti özünə saxla. Mənə isə neft ver. Bəy, Cəfər onları tapdı. İlan dağının yanındakı köhnə qaladadılar. Axşam onların başlarını sənə gətirəcəyik. Sağ olun. Görüşərik. Əli, sən burada mənim yerimdə qal. Mən getməliyəm. Gec gələrsən? Bugün qaydaram. Cənab Pristav. Cənab Pristav, siz bu işə qarışmalısınız. Dəhşətli şeylər baş verir. Elə belə də dedi, axşam onların başını gətirəcəyik.
Qəribə adamsız, cənab Petrov. Hər şeyi hərfi mənada başa düşmək lazım deyil. Bunlar elə-belə sadəcə sözlərdir. Necə deyərlər, danışıq modusu? Nə modus bazdıqdır? Siz o quldur başını görsəydiniz, onlar tamamilə günahsız insanları öldürürlər. Cənab mühəndis, sakit olun. Hər şeyi böyütməyin. Siz öz işinizlə məşğul olun. Onlar öz işlərini özləri həll edəcəklər. Onların işlərinin bura nə dəxli var? Ata! Ata, yanımıza gəl! Ata, gəl yanımıza! Sadəcə, Rüstəmin torpağında demək olar ki, orada neft var. Fərzəli bəy isə o quldurların əli ilə onu öldürmək istəyir. Bəsdi! Bezdim sizin bu fantaziyalarınızdan. Gedin, işinizlə məşğul olun. Yox. Mən Bakıya gedəcəm. Nə olursa olsun, qanun var. Bakıya gedəcəksiniz? Onda nə olacaq ki? Axı, sizin ixtiyarınız yoxdur. Siz nəzarət altındasınız. Buna görə də, sizin axmaqlıq eləməməyiniz üçün və hirsinizin soyması üçün mən sizi bir neçə gün burada saxlayacağım. Aferin! Görürsən, ora taranla vursaq, o dəmiri oradan qoparmaq olar. Bəs taranı nədən düzəldək? Cəfər ağa, taranı nədən düzəldək? Sənin taxta başından. Başda! Bir, iki, bir. Bu da sənə romandan səhnə. Düşmənlər qalanı mühasirə alırlar. Biz isə onların üstünə əridilmiş qurğuşun ya da qaynar yağ tökməliyik. Yağımız yoxdur, amma bir şey fikirləşmək olar. Ki həbs elədi. İt oğlu zindana saldı. Alçaq! İt oğlu! Satrap! Qardaş, söyür söymək lazım deyil. Bu heç yaxşı şey deyil. Ax, söyür söymək nəyə lazımdır? Bax, mən 20 ildir ki burada yatıram. Amma hələ ki, belə bir söz eşitməmişdim. Satrap. Gedək üstadımıza kim olduğunu və niyə bura düşdüyünü danışarsan. Aldığım məlumata görə, mənim ən yaxın dostlarım çətin vəziyyətdədirlər.
Bugün biz azadlığımızı geri qaytarıb, 3 nəfər ölümdən xilas eləyəcəyik. Hey, dustaqlar! Niyə lal dinməz oturmusunuz? Qalxın yemək yeməyə, tez olun! Qalxın alçaqlar, qalxın! Qalxın dedim! Большинство смирилось с ними. Но разве мы с тобой себе простим? Когда мы злу урока не дадим? Я свое непревзойденное оружие с тобой соединим, не победим. Синие тоже стали, но стали его не вечно. А ты душою крепче стали, сталь. Я, когда чиста рука от цели человечной, рука крошит отточенную сталь. Hey, qulaq asan! Məni cana gətirdiniz. Siz elə bilirsiniz ki, mən ömrümün sonuna qədər burada qalacam? Çıxın oradan və təslim olun! Ну что вы там? Выходите! Eşittin, onlar bizi diri-diri yandırmaq istəyirlər. Sən get, yaxşı. Gedin, Telli. Siz bəyin qızısınız. Onlar sizi atanızın yanına aparacaqlar. Mən atama lazım deyiləm. Axı, mən özümü biyabır eləmişəm. Onlar məni öldürəcəklər. Sizinlə qalsam yaxşıdır. Gümüşdü. Allah and olsun ki gümüşdü. Onu mənə ver, mənimdir. Yox, vermirəm. Ver bura, ver dedim sənə alçağım bir alçaq. Mənimdir. Ver bura da. Verməyəcəm. Burax məni. Yenə turla, yenə. Al gəldi. Al gəldi. Bunu da götürün. Necə fikirləşirsən? Belə getsə nə qədər qala bilərik? 5-10 dəqiqə. Heç olmasa bu 5-10 dəqiqəni əsir milyonçu kimi yaşayaq. Qızılları sağa-sola səpəliyək, hə? Dayan görüm, yandırma. Lazım deyil. Ey Teymur, birazdan sən öləcəksən. Artıq heç kim sənin o gözəl səsini eşidə bilməyəcək. Elə mən də eşitməyəcəm. Sən heç təsəvvür eləmirsən bu mənim üçün nə qədər böyük bir itkidir. Axı, mən sənin istedadının pərəstişkarıyam. Səndən xahiş edirəm. Sonuncu dəfə oxu mənim üçün. Cəhənnəm ol! Səsin gözəldir. Amma dediyin sözlər yaxşı deyil. Sənə deyirəm oxu. Mənə sevinc bəxş eləyəcəksən. Oxuduğun müddətdəsə, dostlarının və özünün biraz həyatını uzadacaqsan. Oxumuram. Özün oxu. Sakit ol. Oxuyacaq, oxuyacaq. Biraz naz edirəm, oxuyacaq. Sən özünün artistləri yaxşı tanıyırsan. Onlara biraz dilə tutmaq lazımdır. Nə bilim, axı müşahid olmadan... O da olacaq. Thank you.
У жизни на краю, но лик ее и в этот миг прекрасен. И если ты со мной, мой друг, согласен, бессмертью жизни жизнь отдай свою. Как жили мы, боясь и смерти не боясь, так и отныне жить тебе и мне. В небесной вышине и в горной тишине, в морской волне и в яростном огне. Как жили мы, борясь и смерти не боясь, так и отныне жить тебе и мне. В небесной вышине и в горной тишине, в морской волне и в яростном огне. И в яростном... Басты! Басты! Gör nece okuyor. Nece okuyor. Ruhumu parçalıyor. Biraz da olsa onu öldürebilmeyeceğim. А если ждут нас годы впереди, и в час беды не смолкнет песня эта, пусть будет много в ней тепла и света, до края жизни с песнею дойди. Яндыр Мэммэд. Мы борясь и смерти не боясь, так и отныне жить тебе и мне. В небесной вышине и в горной... Ха, Дуайля! Ой, сэнэ шейтан! Как жили мы, борясь и смерти не боясь, так и отныне жить тебе и мне. В небесной вышине и в горной тишине, в морской волне и в яростном огне. И в яростном огне. Нам все дано, поступок, мысль и речь, и только это в нашем мире властно. Украсить жизнь, чтоб жизнь была прекрасна, своей жизнью, жизнью вековечь. Как жили мы, борясь и смерти не боясь, так и отныне жить тебе и мне. В небесной вышине и в горной тишине, в морской волне и в яростном огне. Как жили мы, борясь и смерти не боясь, так и отныне жить тебе и мне. В небесной вышине и в горной тишине, в морской волне и в яростном огне. И в яростном огне. Bunlar 30 nefer olanlar. Hamısı da silahsızdı. Kalkmayın uşaklar, ilerli! Hey!
Eşidirəm. Tut onu. Aha. Görkem ol Teymur. Biz seninle nerede görüşeceğiz? Çok sağ olun, Sansanıç. Utanmırsan. Bir hafta yoxam, başına gelenlere bak. Mensiz laf. Körpü uşağı kimisin. Hiçbir şey bacarmırsan, elinden hiç ne gelmir. Bey. Ay bey. Ha. Bey. Tez ol oyan kaç. Ne? Şimdi neft çıkacak. Neft? Ha. Neft. Neft. Şükür Allah'a. Şükür Allah'a. Şükür Allah'a. Neft çıktı. Sevin ağabey. Neft. Neft. Bu neydi böyle? Bundan neft iyi gelmir ki. Hoş gördük. Salam. Ha, haklısınız. Herden böyle şeyler olur. Bu sadece çirkli sudur. Biz sadece yeraltı çenin üstüne çıkmışız. Telli Bakı'da yaşamak istiyor. Eğer sen kendine geçsen bize giderek. Orada yanında olacağız. Bunun arası pisti. Bu mümkün değil. Polisin benimle ve sen sanışan hakkı hesabı büyüdü. Buradan gitmeliyiz. Ne kadar tez geçse o kadar yakışıdır. Tiflis'e gideceksiniz? Yok, Katar'la gitmek tehlikelidir. Bir şey fikirleşerek. Hayır şey edin, burada saklayayım. Niye? Şimdi öğrenirsin. Gözleyek. Buyurun. Güle güle. Hoş gördük. Salam. Xahiş edirəm bunlar bir gün. Hamısını? Məndə o qədər böyük kağız yoxdur. Deyəsən məndə var. Pul lazım deyil. Nə mən sizi görmüşəm, nə də siz məni. Sen niye bu zibil özünden gezdirirsen? Üstelik hamıya da gösterirsen. Unutmuşam. Öyle böyle hatıra olsun diye götürdüm. Sonra da unuttum. Sağ olun. Burada biz ayrıldık. Uzun uzadı vidalaşmaları ve gemli sözleri sevmirəm. Ayrılan da elə ayrılak ki, güya sabah görüşecek. Görüşende ise elə görüşmeliyik ki, sanki 100 ildir görüşmürük. Ama biz size geleceğiz. Bir müddetten sonra mütləq geleceğiz. Rüstem, Sansanıç. Benim olan her şey ve ne varsa bende olacak her şey sizindi. Ümit varım her şey sona çattı. Daha best de vuruştuk. Ahı biz artistik. Bütün peşelerden en söz seven peşenin insanlarıyız. Uşaklar. Siz niye məhz bu oyunu seçirsiniz? Axı bıçak çok tehlikeli, amansız ve köbut bir şeydi. Atın onu ve bir de hiç vaxt elinizi almayın.
O haqlıdır uşaqlar. Axı o qədər maraqlı oyunlar var. Sən sanır, bəlkə onlar üçün Leyla cəldəsən. Bəs kağız? Hə, deyəsən varımdır. Вот человек рождается на свет, рождается еще одна мечта, но лишь одна судьба, то плач, то смех, еще одна любовь и красота, и не было похожего вовек, и больше уж не будет никогда. Рождается на свете человек, рождается еще одна мечта. Спрячу в ладонь новорожденный огонь, не погаснет на ветру, он к утру не погаснет на ветру. Qədər birini xilas eləmək lazım idi, indi ikisini xilas eləmək lazımdır. Eyb yoxdur, bir yerdə onları dəf eləyərik. Dəf eləyərik. Əlbəttə dəf eləyərik, amma sən sanır, xahiş edirəm, heç kimi öldürməyəsən. Qorxma, mən səninləyəm. Film 2012-ci ildə Region TV-nin dublyaj studiyasında səsləndirilib. Dublyajın rejissoru Müşfiq İskəndərli, tərcüm edən Vəfa Patel, səs rejissoru Ceyhun Nəcəfov, montajçı Elşən Məmmədli, redaktor Leyla Şükri. Filmi səsləndirdilər Həmidə Ömərova, Məmməd Səfa, Qədir Mirzə, Nofəl Şahlaroğlu, Vüsal Murtuzəliyev, Vüsal Xalıqoğlu, Emin Nəsirli. Не погаснет на ветру. Не погаснет на ветру.